Təhsil millətin gələcəyidir deyən ümummilli lider Heydər Əliyev bu müdrik kəlamı ilə müstəqillik yolunda ilk kövrək və eyni zamanda inamlı addımlarını atan bir dövlətin uğurlu inkişaf yolunu göstərib, eləcə də fəaliyyət istiqamətini müəyyən edib. Hazırda ölkəmizdə təhsil forma və məzmunca yeni inkişaf səviyyəsinə çatdırılıb. Bütün bu işlər isə məhz məktəblərdən başlayır. Təhsilə diqqət, müəllimlərə qayğı isə həmişə olmalıdır. Hər kəsə bəllidir ki, Azərbaycanın bütün bölgələrində təhsilin inkişafı istiqamətində məqsədyönlü tədbirlər həyata keçirilir. Abşeron təhsili də hər zaman bu missiyanı özündə rəhbər tutaraq ölkəmizin gələcəyi naminə ciddi işlər görür. Rayonun kənd və qəsəbələrində eləcə də mərkəzi Xırdalan şəhərində bütün təhsil müəssisələri artıq yeni dərs ilinə hazırdır. Xırdalan şəhər 3 nömrə tam orta məktəbdə görülən işlər, sinif otaqlarının kosmetik təmiri, stol və stulların səliqə-səhmana salınması bunu deməyə əsas verir. Təhsil müəssisəsinə rəhbərlik edən Sevinc Məmmədəliyeva bizimlə həm söhbəti zamanı məktəbin cari təmirindən, eləcə də şagirdlərin bilik və bacarığının artırılması istiqamətində əldə olan nailiyyətlərdən danışdı. Bildirdi ki, dövlət strategiyasında təhsilin keyfiyyətinin yaxşılaşdırılması, təhsil idarəetmə sisteminin yenidən qurulması, kadr hazırlığının gücləndirilməsi, müəllim peşəsinin nüfuzunun artırılması, müəllimin karyera inkişafı və fəaliyyətin stimullaşdırılması, müasir təfəkkürlü Azərbaycan vətəndaşının yetişdirilməsi əsas hədəflər kimi götürülür. Xırdalan şəhər 3 nömrəli tam orta məktəbin peşəkar kadrları da artıq illərdir ki, şagirdlərin qəbul imtahanlarında əldə etdiyi nailiyyətlərlə hər zaman öyünüb və diqqət mərkəzində olub. Hazırda məktəbdə təhsil sözünün əsl mənasında yüksələn xətt üzrə inkişaf edir. Sevinc Məmmədəliyeva həmçinin onu da bildirdi ki, məktəbin bu ilki məzunları tələbə qəbulunda yüksək nəticələr göstəriblər. Bu il məktəbimizi 99 nəfər məzun bitirib, onlardan 78 nəfəri ali məktəbə sənəd verib, 57 nəfər tələbə adını qazanmışdır. Tələbə adını qazanmış məzunlarımızdan 4 nəfəri 600-dən yuxarı bal toplayıb. Bütün məzunlarımızı təbrik edirəm, uğurlar arzulayıram. Təhsil müəssisəsində bu gün 71 sinif komplekti var ki, buradan 1671 şagird təhsil alır. Onların da təlim tərbiyəsi ilə 148 müəllim məşğul olur. Qeyd edək ki, Azərbaycanda təhsilin inkişafı və xalqımızın gələcəyi üçün sağlam vətəndaşların yetişdirilməsi ümummilli məsələyə çevrilib. Bu, ilk növbədə dövlətin müəyyənləşdirdiyi təhsil strategiyasının tələbidir. Hansı sahədə fəaliyyət göstərməsindən asılı olmayaraq, hər birimiz bu ali məqsədin reallaşmasında yaxından iştirak etməliyik. Çünki xalqımızın gələcəyi və dünyaya inteqrasiyasının yeganə yolu da məhz təhsilin inkişafından asılıdır. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.